Hazırda müşahidə olunan hava şəraiti ilə əlaqədar Azərişıq Açıq Səhmdar Cəmiyyəti gücləndirilmiş iş rejiminə keçib. Bunu qurumun mətbuat xidmətinin rəhbəri Tanrıverdi Mustafayev deyib. Onun sözlərinə görə ötən gecə bəzi ərazilərin elektrik enerji təchizatında qısa müddətli fasilə olub. Azərişıq rəhbərliyi başda olmaqla Bakı şəhəri və region texniki departament həmçinin qəza xidmətinin əməkdaşları hazırda iş başındadır. Baş verə biləcək qəza hallarının qarşısını operativ sürətdə alınması məqsədi ilə əlavə mal material, maşın mexanizmlər ayrılaraq Bakı şəhəri ətraf kənd qəsəbələri və regionlara göndərilib. Gecə saatlarında leysan yağışları səbəbindən Bakı Regional Enerji Təchizatı və Satışı İdarəsinin ərazisində olan Güzdək çaylı, Aran Regional Enerji Təchizatı və Satışı İdarəsinin ərazisində olan Ağcabədi hava elektrik veriliş xətlərində açılma baş verib, əməkdaşlarımız tərəfindən operativ şəkildə aradan qaldırılıb.